Azərbaycan Fövqəladə Hallar Nazirliyi üzərinə düşən vəzifələrinin icrası, o cümlədən əhalinin və ərazilərin təbii texnogen xarakterli fövqəladə hallardan qorunması istiqamətində fəaliyyətini davam etdirir. Muğan Televiziyasının Fövqəladə Hallar Nazirliyinin saytına istinadən xəbər verir ki, Nazirliyin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin adiyyatı qurumları tərəfindən ötən sutka ərzində 80 yanğına çıxış, 1 nəqliyyat qəzası və 15 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən sutka ərzində 13 nəfər, o cümlədən çimərlik və qeyri-çimərlik sahələrində batma təhlükəsi ilə üzləşən 11 nəfər xilas edilib. 3 nəfərin meydi isə ayrı-ayrı ünvanlarda bağlı qaparxasında aşkar edilərək adiyyatı üzrə təhvil verilib, yanğınlar zamanı 2 nəfər xəsarət alıb. Həmçinin Xəzər rayonunda dənizdə qeyri-çimərlik ərazidə batan 1978-ci il təvəllüdlü Namazəliyev Məhərrəm Famil oğlunun meydi dalğıc axtarış qrupu tərəfindən tapılaraq adiyyatı üzrə təhvil verilib. Şahnum Qasımova, Rüfət Əzizov, Muğan TV.